Aslan Ada Gülçin. Kello Veltun. Burada. Yusuf Vugar. Yusifov Vüqar Nurəddin oğlu 1983-cü ildə İştəpə kənd orta məktəbində birinci sinifə daxil olmuşdur. O, 1993-cü ildə həmin məktəbi nümunəvi qiymətlərlə başa vurmuşdur. Bu, məktəbi qutarana qədər bu müəllimlərin tapşırığını yerinə yetirdi. Ailədə gəldi, ailənin tapşırığını yerinə yetirdi. Tün hər işində bu məsuliyyətdə olub. Mənim ən sevimli şagirdlərimdən idi. Ən çox xatirini istədiyim, qəlbimdə özünə məxsus yeri olan şagirdlərimdən idi. Bir şagird kimi, nəinki, mən bütün müəllimlərim ondan razı idi. Səliqəli, mədəni, mərifətli, qanacaqlı, ən başlıcası ilə məsuliyyətli şagird idi. Çox məsuliyyətli idi. Mən onun dərsə hazır gəlmədiyini heç görmədim. Vüqar yoldaşları arasında təşəbbüskarlığı ilə, qoçaqlığı ilə, aktivliyi ilə həmişə birincilər sırasında olub. O, geridə qalan yoldaşlarına dərs prosesində, bütün fənlərdə həmişə yardım əlini, köməklik göstərərdi, irəli çəkməyə çalışardı. Vüqar çox gözəl şagird idi. Bütün müəllimlər təsdiq edə bilər. Məsuliyyətli, bacarıqlı, qabiliyyətli. ...1993-cü ildə Vüqar kənd məktəbini müvəffəqiyyətlə bitirərək hərb sənətini özü seçmişdi. Çünki ermənilərin başladığı torpaq davasına görə el obasından şəhid olan neçə igidin yasında iştirak etmişdi. Xocalı fəlakətinin ağrısı var idi ürəyinin başında. Talan olan yurtlarımızın, əsir düşən qız gəlinlərimizin acı talihlərindən xəbərdar idi. Vüqar... Getdi biləcərdə imtiham verib gülə-gülə çıxdı. Abala qadın alım nə təhər oldu, nə qardım. İmtihanda da 9 adam otururdu. 4 nəfər müəllim idi, orta məktəb müəllimləri. 1 nəfər imtihan komissiyasının sədri, 1 nəfər xarici əlaqələr komitəsinin sədri. Beləliklə bu adamlar 9 nəfər təşkil edirdi. Dedim, mənə bala, nə təhər oldu, nə qardın, axırıncı sual nə təhər oldu deyəndə dedik ki, bana dedilər ki, sən nə işə hərbi yedirsən? Ha, bənə cavab verdin deyəndə dedik ki, mən dedim, erməniləri Kəlbəcərdən çıxardacam, ona görə gedirəm. Bu, o vaxtdan ermənilərlə hiddətli idi ki, erməniləri susturmaq lazımdır. Bizim ailəndə də heç bir kəs deməmişdi ki, vətənini, xalqını, millətini sevmək lazımdır. Və onun yeri gələcəksə də, onun uğrunda canına keçmək lazımdır. Xeyr, sadəcə bu bizim ailəmizin həyat tərzində var idi. Babam Yusifov Mahmud 2-ci Dünya müharibəsində bir çox şücaətləri ilə seçilmişdi.
Hətta iki nəfər faşist ilə bir təkbə-tək mübarizə apararaq onları məhv etmiş və qazi olaraq vətənimizə dönmüşdü. Babam Yusifov Hacı da onun kimi bir neçə dəfə də düşmən əsirliyinə düşməsinə baxmayaraq, buradan düşmənin məxfi məlumatlarını əldə edərək geriyə qaçmağı bacarmışdı. Əmim Yusifov Sevərdin də 90-cı illərdə Azərbaycan ordu sıralarında nümunəvi zabit kimi olmuşdu. Qarabağ döyüşlərində gedərkən həmin döyüşlərdə bir çox əməliyyatların uğuru keçməsində fəal iştirak etmişdi. Və bu ailənin nümayəndəsi olan polkovnik Buvar Yusifov da başqa cür ola bilməz. Hərbçi xas olan hansı cəhəti mən onda deyərdim? Təmkin. Çox təmkinli şagird idi. Düşünməmiş cavab verməzdi. Mən sinifə sual verirdim. Uşaqlar, o biri uşaqlar sualı verməyəndə yekünü Vüqar olurdu. Vüqar elə bir şagird idi. Sakit olmasına baxmayaraq cəsarətli uşaq idi. Biz bəzən məktəbin həyətyanı sahələrində işləyəndə hamdan əvvəl bel götürərdi, yava götürərdi, nəsə bir təsərrüfat işindən məşğul olmaq istəyirdi. O, vətənini sevdiyi kimi təbiətini də sevirdi. Vüqarla bizim ilk tanışdığımız 1993-cü ilə təsadüf eləyir. 1993-cü ilin may ayında biz hərbi təhsilimizi davam eləmək üçün xarici dövlətə göndərildik dövlətimiz tərəfindən. Hərbi liseydən qəbul olunanların sayı mülki məktəblərdən qəbul olunanların sayından daha çox idi və bunların arasında da sözsüz ki, Vüqar qardaşımız da var idi. Həmişə zəif olan yoldaşlarımıza kömək eləyirdi, bildiklərini ona izah eləyirdi. Bu adam da istənilən şəraitə təcili surətdə adapta olma xüsusiyyəti var idi ki, o da hərbiçi də çox arzu olunan bir xüsusiyyətdir. Analitik təfəkkürə malik idi. Dərhal beynində artıq gələcək işlərin planları şəkillənirdi və təcili də onu rəsmi plana çevirmək bir qabiliyyəti var idi onda. Qeyd elədiyim kimi də Vüqar rəqəmlərini çox yaxşı işləyirdi və hətta bəzi məqamlarda Vüqarla bizim mübahisələrimiz düşəndə belə ki, nəhayət sonucu əldə etmək məqsədi ilə bir neçə dəfə öz hesabatlarımızı yoxlayanda, hətta olur ki, mübahisələrimiz düşürdü. Həmin məqam həmən imtihan məsələsi yadıma düşürdü. Onda deyirdim, yaxşı, Vüqar, sən haqlısan. Sən haqlısan, çünki vaxt olub ki, mənə kömək eləmişsən, mən imtihandan keçmişəm. Rəqəmlərlə sən məndən daha yaxşı işləyirsən. Mən boynumu alırdım bunu və geri çəkilirdim. Və bir çox hallarda da apardığımız planlama işlərdə uğurla nəticələnirdi. O 4 ildə o dövlət, həmin o Süleyman Dəmirəl ona nə qiymət verdi? Onlar onu çağıranda Azərbaycanın balaca generalı belə, elə görüşünə çağırıb. Hətta hər ildə o məktəbdən bizə məktubları gəlib, onun təşəkkür məktubları gəlib ki, belə valideyn sağ olsun ki, belə tərbiyəli, qanacaqlı oğul vətənə layiq oğul böyüdüblər. 1998-ci ildə təhsilini müvəffəqiyyətlə başa vurub Azərbaycana qayıdır. Müdafiə Nazirliyinin ən sayılı xüsusi təyinatlı hərbi hissəsində tağım komandiri kimi fəaliyyətə başlayır. Gənc olmasına baxmayaraq, rəhbərlik ona məsul vəzifə tapışırdı. Bax, bu polkovnik zvaniyası aldığın xəbəri eləcə sözlə eşitmişəm. Əmbə bilmədim ki, hələ bugünkü gündə də bana mülalidir ki, ölümündən nə qədər vaxt əvvəl polkovnik zvaniyanı alıb. Onun müddətini bilmirəm. O, kəşfiyyatın rəisi olub. O, kəşfiyyatın rəisi olduğu vəzifəni heç ölümündən sonra
Şamkirin Bayamkamatı dedi ki, bu kəşfiyyatın rəisidir. Onun nə işi olubsa həmişə, yəni mülkə həyatında mənə tapışırıb. Bütün nə işlərində. Hətta ətrafı mənə skorpomuş deyirdilər, yəni təzili yardım. Yəni, mən heç vaxt onu bezməmişdim də, yəni onun buyruqlarını getməkdən. Özümə xoş gəldi ki, o hərbisidir, vətənə xidmətini o cür göstərir, mən də xidmətim bu cürdür buna. Bizim işimizin bir spesifikası var idi. Nöqtəsinə, vergülünə qədər dəfələrlə yoxlanılmalı idi, hesabatlar tutuşdurulmalı idi. Həyata keçirdiyimiz tədbirlərdə qəfil elə hadisələr üzə çıxırdı ki, onun planlama dövründə istənilən resurslardan istifadə edərək planlamayı uzun müddət ayırmaqla belə o ehtimalları, o riskləri üzə çıxarmaq alınmırdı. Müdafiə Naziri tərəfindən qüsursuz xidmətinə görə dəfələrlə medallarla təltif olundu. Müstəqil Azərbaycan ordusunda xidmət edən bacarıqlı hərbçilərin siyahısına düşdü. Azərbaycanla strateji əməkdaşlıq edən Amerika Birləşmiş Ştatlarında, Pakistanda, Polşada tərəfdaşlıq kurslarında, təlimlərdə iştirak etdi və peşəkarlığını artırdı. Polkovnik Yusubov Vüqarla 2006-cı ildə tanışdıq olub, hansı ki, mən xüsusi təyinatlı qüvvələrə ilk qədəmlərimi qoyduq da. Onda Polkovnik Yusubov Vüqar üzdə üst komandir idi. Tabiçilik münasibətimiz var idi, həm də böyüklük yoldaşlıq münasibəti var idi ilk olaraq. Həm də öz şəxsiyyətini sevirdi. Sevirdi ona görə ki, bizim işğal olunmuş torpaqları azad olunmasına görə şəxsiyyəti vətənpərvəri ruhunda, hərbçilərin öyrənilməsində Polkovnik Yusubov Vüqarın yəni çox əmək olubdur. Yüksək vəzifə və rütbə daşımasına baxmayaraq, daim şəxsiyyətin içində olaraq kiçik zabitlərə, gizirlərə şəşfiyyatın sirrlərini, döyüşün metodlarını başa salmış, döyüş əməliyyatlarında da bizləri təhbir axmamışdır. Vüqar şəxsən özü həmin planladığı kağızları qoltuğuna vurub, planlama aid olduğu bölmələrin başına keçib, birbaşa səngərə keçirdi. Bizim planladığımız işləri səngərdən birbaşa nəzarət edirdi. Və yeri gələndə də hansısa bir qəfil hadisə baş verəndə birbaşa döyüşün içinə atılıb qəfil üzrən çıxan hadisələr yerindəcə soğuqqanlıqla qiymətləndirib əlavə əmr və göstərişlər verməklə bölməni lazım olan istiqamətlər verirdi şəxsən özü. Bildiyimiz kimi, aprel döyüşlərindən əvvəl dəfələrlə düşmən mövqeylərimizə baskın edib, atəşkəs rejimini pozub və bunun da nəticəsində düşmən öz layiqli cavabını almışdır. Vüqar Yusubov da dəfələrlə düşmənin həmləsinin qarşısını almaqda birbaşa iştirak etmiş, düşmənə xeyli sayda itki verdirmişdir. Təlimlər həmişə bizdə ağır olur. Yəni, xüsusi təyinatlı qüvvələrdə təlimlər həmişə ağır olur. Ağır ona görə ki, təlimdə tər, döyüşdə zəfər. Yəni, belə bir amal var. Amal ona görə ki, yəni sən təlimdə əlindən nə gəlir, əsir gəlir, öyrənirsən. Polkovnik Yusubov qədər bizi çalışırdı, həmişə ən yüksək səviyyədə
öyrədirdi. Yəni, xarici dövlətlərdə hansı ki kurslarda olub o Polkovnik Yusupov, orada nə mənimsizdə, onun iki qatını, üç qatını bizə mənimsədir, öyrədirdi ki, yəni siz savaşçın döyüşdə düşmənə daha da ağır, sarsıcı zərbə vuraraq, yəni şəhidlik zirvəsinə hər adam uzalmır o heç. Yəni düşmənə, yəni həmişə qalib gələsiniz. Yəni düşmən sizi xəsarət yetirməsin. Yəni yoldaşlıq prinsipi onu deyirdi ki, canım paşanın yanındadır ki, yəni sənə heç bir zərrə qədər zərər dəyməsin. Cü ilin avqustunda cəbhəyanı ərazilərdə düşmən təxribatının qarşısının alınmasında xüsusi xidmətlərinə görə fərqlənmişdi. Mənfur düşmənə biz dəfələrlə Polkovnik Yusupov Vüqarın sayəsində dəfələr sarsıcı zərbələr vurmuşuq. Yəni düşmənə elə sarsıcı zərbələr vurmuşuq ki, düşmən hələ də onu unuda bilmir. Heç qurbanlıq vaxtı deyildi. Qurban vaxtı deyildi. Həmişə iki qoyunun, yəni qosun və ya da pulunu verəcək tipləri qurban kəs. Birini kasıb ailələr var tanıdığımız onlara və birini də uşaqlar evinə. Mən axtarmaq başa düşürdüm ki, bunlar ağır əməkdən gəliblər. Salamatçılıqdır, bir şey yoxdur. Onu hissedirdim. Elə bir şərait yaratmışdı ki, o işi ilə bağlı mən sual verə bilmirdim. Bir dəfə sual vermişdim, ağır cavab almışdım. Yəni ki, bu sənin üçün deyil də bu suallar. Mənə belə suallar vermə. Nə sən pis ol, nə mən pis olum. O cümə dərs olmuş ki, onun işinlə bağlı olmasa olan ne olmaz. Təlimə gedib 3 günlük təlimə olub da, zəng çatmayıb ona heç bir, da, yəni heç vaxt çatmayıb ona zəng. Dəfələrlə zəng eləmişəm, narahat olmuşam, sonra demişəm ki, yəqin ki, çox salamatdır da bu. Olmasaydı, nəsə bir xəbər çıxa bilərdi mənə. Vüqar yorğun halda içəri girsə də, üzündə çox yorğunluq, yuxusuz olsa da, çox gülərəklə içəri girirdi. Onu bizi hiss etməyə qoymurdu ki, biz onu hiss edək, nəsə bir sual kimi ona verək də. Hətta mən soruşmuşam ki, ondan ki, çox yorğunsan, yuxusuzsan, onu heç vaxt boynuna almırdı. Deyirdi ki, hər şey yaxşıdır, əladır. Sözdən elə yayınırdı ki, çox profesional cəhətdən yayınırdı. Və mən ona da artıq ikinci kəlməni eləmirdim də. Heç vaxt da xoşlamırdı ki, uşaqların yanında mən deyəm, yorğunsan, çox yuxusuzsan, ya atsan, onu xoşlamırdı. Həmişə məğrur durmağı xoşlayırdı uşaqların yanında. Biz o torpaqlara əyaq basdıqda, qədəm qoyduqda, yəni düşmən şoka düşmüşdü və necə qarşısını biz onu gözümüzü şahidə, onu görə orada döyüş meydanında görəsən. Vüqarın başçılıq etdiyi kəşfiyyat qrupu düşmənin daha dərinliklərinə sızaraq düşmənə sarsıcı zərbələr vurdular. Düşmən gözləmədiyi bir şəkildə, gözləmədiyi bir anda Vüqarın qrupu düşmənə böyük itkilər verdilər. Ohanyan xətti deyilən bir xətt var idi. Ohanyan xətti. Ohanyan xəttində 92-ci ildə Ağdərədə bizim əsirlərə çatmışdılar onlar, ermənilər. Ermənilər hansı ki, özlərinə güvənir ki, Ohanyan xətti. O Ohanyan xəttini, 25 ilə güvəndiyi Ohanyan xəttini biz 1 saatin içində, heç 1 saat də çəkmədi, bəlkə 40 dəqiqə, yarım saat içində dəf elədi. Ola aydın şəkildə ola bilir ki, orada necə belə çox düzi bir ordu saxlamışdı. Ohanyan xəttinə güclənir. İstehkam cəhəti ilə baxanda bilinirdi. Biz ona 30 dəqiqə, 1 saat yarı dəfə eləyəndə elə erməni elə bilindi ki, necə
ordusu var, necə əsgərə necə münasibət göstərdi, istehkam zanında necə bilir. Çox belə rahat şəkildə oynayan xətti dəf olundu, orada da dərinliyə dolu hərəkət olundu. Vüqar kəşfiyyatçı kimi, əsl peşəkar kəşfiyyatçı kimi düşmənin daha dərinliklərinə sızdı öz qrupu ilə bərabər. Halbuki düşmənin bundan xəbəri yox idi. Düşmən heç gözləməzdi ki, Azərbaycan ordusu bu qədər irəliyər və onları bu vəziyyətdə məhv eləyər. Polkovnik Yusubov Vüqarla biz başqa əməliyyatlarda idik. Biz də aynı üçü günü bir yerdə rastlaşdıq. Orada da mən istehkamçı vəzifəsində idim, öz vəzifəmdə. Aynı üçü axşam biz dərinliyə doğru talış yüksəlinə hərəkət edirdik. Biz getdik düşmən səngərlərini ələ keçirdik, orada irəliyə doğru hərəkət edirdik, düşmən məhv elədik. Polkovnik Yusubov Vüqarın sayəsi nəticəsində talış yüksəlidə ərazilərin azad olunmasına çox böyük fədakarlıq olubdur. Böyük şücayət göstərilibdir. Biz oranı dəf eləyəndə, hansı ki Polkovnik Yusubov Vüqar, mən qabaqda istehkamçı olaraq hərəkət edirdim. Polkovnik Yusubov da Orcuq Raqifla bir yerdə ikisi arxa-arxaya gəlirdi. Bizdən arsa bir 15-20 metr arxada hərəkət edirdi. Polkovnik Yusubovla biz eyni vaxtda biz səngərə girdik. Səngərə girdik. Bu vaxtda düşmən bizim hərəkətimizi üzə hiss eləmişdi. Yəni biz nə qədər də gizli olur, yaxınlaşmış, bunların heç xəbəri olmamışdı. Biz onların ağzını düz deyək, çox yaxınlaşmışdı. 5-15 metr yox idi, düz bunların ağzının içinə yaxınlaşmışdı. Heç xəbəri olmamışdı. Bu vaxtda düşmən naməlumsuz 2 dənə F1 əl qumbarası atdı. Bu həmin vaxtda Polkovnik Yusubov da bizdən qabaqda koordinat ötürürdü idi arteriya vurulmasına görə. Polkovnik Yusubov Vüqar da həmin vaxtı F1 əl qumbarasından, yəni böyründə partladı. Həmin vaxtda şəhid oldu. Çox təəssüflər olsun ki, bu müharibə qısa bir zamanda baş verdi. Müəyyən bir zaman çəksək dəcər, Azərbaycan ordusu işğal olmuş torpaqların ən azı yarısını düşməndən azad edə bilərdi. Yəni buna qadir idi Azərbaycan ordusu. İnanırıq ki, hər an Ali Başkomandanın əmri ilə Azərbaycan ordusu bütün şəxsi heyəti ilə bir neçə gün ərzində işğal olmuş torpaqların hamısını düşməndən azad etməyə hazırdı və qadirdi. Yol gələrdik, maşını mən sürürdüm, oturmuşdu yanımda. Ona sual verdim ki, müharibə olarsa, bizim ordu nəyəsə qadirdir, nəsə eləyə biləcəkmi? Qayıtdı, sənə danışsan, erməniləri biz 3 günə, 4 günə təmizləyərik belə. Hətta qayıtdı ki, bizim xüsus dayanatı qüvvələrimiz, deyərdim ki, yəni, dünyada birinci yerdədir. Əslində, o sözü həqiqət vardı. O düzünü demişdi mənə. Mən inanmamışdım o düzünə. Çünki biz o nəhəng ölkələrin yanında kiçik ölkəyik. Necə cüzd ola bilə bilir müstəhətləmiz onlardan. Və həmin ilin may ayında xüsusiyyəti qüvvələrin yarış keçirildi. O yarışda da Azərbaycan xüsusiyyətləri birinci yerə çıxmışdı. Artıq onda Vüqar şəhid olmuşdu. Onda başa düşdüm ki, bu düz deyilmiş. Mən bilirdim nə zamansa biz bu atladacaq bu şeyləri, hər şey yaxşı olacaq bizim həyatımızda. Yəni, yenə deyirəm, onun hamısını Vüqar yaradırdı o şəraitləri bizə ki, yəni, mən heç vaxt şikayət eləməmişim bundan, heç vaxt peşmançılıq çəkməmişim. Bizim 9 illi ailə həyatımız olub. Mən deyərdim ki, kimlərinsə yaşamadığı həyatı mən yaşamışam bundan. Yəni, 90 ilə bərabər həyat yaşamışam bundan. Amma bir fəxirliyi var idi ki, məndən sonra oğlum var. O fəxirliyi. Mənə də elə gəlir ki, o son döyüşə gedərək onu fikirləşdi, getdi ki, məndən sonra davamçım var, məndən sonra oğlum var. O bizim üçün dahi bir şəxsiyyətdir elə bilir.
Mən elə gəl ki, zaman keçəcək, necə ki, Azərbaycan xalqı fəxr edir, necə ki, mən fəxr edirəm. İndi onun övlətləri hələ balacadır, onu dərk eləmirlər. Amma elə bilirəm, zaman keçdikcə onlar da dərk edəcəklər onu. Bu gün mən qardaşımla fəxr edirəm. Ona görə ki, qardaşım dostluğun, vətənpərvərliyin, millətini sevənliyin bir ailə başçısı kimi ən böyük zirvədə dayanmışdı. Bu ifadələrin məcmusun yaradan bir zirvə yara, ideala çevrilmişdi. Artıq əminliklə deyə bilərəm ki, əgər vətənini, millətini sevmək istəyən, sevməyi öyrənmək istəyən bir gənc Vüqar kimi qəhrəmanların döyüş həyatına, onların həyatına öyrənməsi kifayətdir. Məhz düşmən düşünməsin ki, onun işğal etdiyi Azərbaycan torpaqlarında onlar uzun müddət qala biləcək. Çünki onların işğal etdiyi torpaqların hər bir dağında, hər bir dərəsində Vüqar və Vüqar kimi oğlanların izi var. Və gün gələcək, şanlı Azərbaycan ordusu məhz Vüqar kimi oğlanların sahəsində o torpaqları yenidən işğaldan azad edib, o Vüqarlı dağlarda yenidən Azərbaycan bayrağını dalğalandıracaq. O gün uzaqda deyil, o gün qaçılmazdır. Döyüş alnımıza yazılıb. Azərbaycan ordusunun əlində Ohanyan xətti olmasın, digər xətti olsun. Azərbaycan ordusunun əlində o heç sənə, o keçidə açmaq, minalanmış sahəni açmaq. Olsun da istəyir 5 qat olsun. Erməni ordusunu görmüşük gücünü. Nəyə qadir olsun? Nə qadir olsun? Heç əsgəri meyid o qalmışdı orada ortada. Heç onu yaxın durmadılar.